Yani Kubalı prokurorunda müstend, dörtten müstend üstüme düşüp boğazım boğurdu ben iki boynumu al yine. Kanalımıza müraciət edən Laçın rayonu İnsali Hərbi hissədə xidmət edən Rəsul Quliyev bildirir ki, günahsız olduğu halda Qubadlı rayon hərbi prokuroru tərəfindən təhqir edilib və 4 müstəntiq tərəfindən fiziki şiddətə məruz qalıb. Döyüşlərdə iştirak etdiyini, yaralandığını və 3 medalla təltif edildiyini deyən hərbçi kanalımız vasitəsilə aidiyyatı qurumlardan kömək istəyir. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, Azərbaycan Respublikası Vice Prezidenti, Dövlət Tərəqqiyatı Xidməti, Azərbaycan Respublikası Baş Prokuroru, Hərbi Prokuroru, mən Quliyev Rəsul Termuşaoğlu, Cənab Ali Başkomandan əmri ilə 44 gün vətən müharibəsi iştirakçısı olaraq və həmçinin vətən müharibəsi zamanı yaralanmağıma baxmayaraq, hal-hazırda düşmən işğalına azad olunmuş Laçın rayonunda xidmətini davam etdirirəm. Ancaq bunlara məhəl qoymayaraq, Qubadlı rayon hərbi prokuroru eləmədiyim bir işi öz üzərimə götürməyə məcbur edirlər. Və bu işdə Qubadlı rayon hərbi prokuroru mayor Elşən Mürsəlov və eləcə də müstəntiqi leytenant Xanoğlan Hüseynov və 3 müstəntiqi boğaraq təhqiramiz sözlə işlərərək eləmədiyim işi boynuma götürməyə çalışırlar. Xahiş edirəm bu barədə mənə köməklik göstərirsiniz. Artıq da sizdən xahiş edirəm. Onu da qeyd edim ki, aprel döyüşündə iki qardaş Tapqarovun istiqamətində döyüşmüşü, iştirak eləmişəm. Böyük vətən müharibəsində də döyüşmüşü, qardaşım qazidir, yəni volt olub, yəni xidmətdən volt eləyiblər, yəni səhətinə əlaqədar olaraq mən özüm yaralanmışam, kəlləbəyin travması almışam, 3 medal almışam Laçın uğrunda, su qoşan uğrunda döyüşdə fərqləndirməyə görə deyirəm qaziyam, yəni sən mənə təhqir eləsən, mən döyüşmüşəm, deyirəm mənim üçün döyüşməmsən ki, yürü qısa qan qeyd edir, mənim üçün döyüşməmsən, sənə nə qazilə hörmət qoyulur. Deyirəm, bu formada şəhid yoldaşlarım olub, sən mənə yox, ən azından bu formaya hörmət eləməlisən. Yəni, formam belə əynindən kit eləməyəm, belə deyim, puşlatma əynindən soyundurub, atır yerə, deyir, sən yaraşma bu forma. Yəni, elə bir vəziyyətdəyəm ki, adiyyatı orqanlardan mən kömək istəyirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.